Azərbaycan ordusu Şuşadan sonra hərbi əməliyyatları davam etdirə və Dağlıq Qarabağın qalan hissəsində nəzarət ala bilərdimi? ABŞ Dövlət Departamentinin keçmiş müşaviri Paul Kobel Azadlıq Radiosuna deyir ki, bu halda Ermənistanda yeni qaçqınlar yaranacaqdı və ölkədə sabitlik daha da pozulacaqdı. Ona görə də Moskva Ermənistanı tamamilə itirməmək üçün kompromis həll təklif etdi. İndiki razılaşma Azərbaycan üçün tam qələbə deyil, prosesin sonu da deyil, sülh də deyil. Növbəti atəşkəsdir. Amma zaman keçdikcə Azərbaycan güclənir və bir müddət sonra Azərbaycan bütün Qarabağda effektiv suverenliyini bərpa edəcək. Bu müddət ərzində isə Ağçıvan və Azərbaycan arasında koridorun əhəmiyyətini gücləndirəcək və bunlar üzərində bir növ suverenlik bərpa edəcək. Pol Govıl 1990-cı illərin əvvəllərində Azərbaycanla Ermənistan arasında ərazi mübadiləsini nəzərdə tutan planın müəllifidir. Həmin plana görə Laçında Qarağöldəki Ermənənklavına, Ermənistanın cənubunda isə Azərbaycandan Naxtəvanə dəhliz verilməsi nəzərdə tutulurdu. Paul Gobel həm də Azərbaycan Diplomatik Akademiyasında departament direktoru olub. O deyir ki, Azərbaycan prezidenti İlham Əliyev öz çıxışlarında Rusiyanın Ermənistanə silah göndərməsini dəfələrlə qeyd etmiş olsa belə, ona görə sonunda Rusiya sülh məramallarının bölgəyə gətirilməsinə nail oldu ki, ona çox vacib bir təklif, Naxtəvanan koridor təklif olundu. I have to believe. Əliyev niyə bunu etdi? Məncə o çox istədiyi bir şeyə əldə etdi. Naxçıvana dəhliz. Əliyevlər Naxçıvanlı idi. Naxçıvan ailə üçün son dərəcə vacib simvol idi. İlham Əliyevə koridor təklif olundu və bu çox cazibədar təklifə yox deyə bilmədi. Bundan başqa da, əgər ordu irəliləməkdə davam etsəydi, Rusiya Ermənistanın cənubuna, Zəngəzurla kütləvi qoşum tökəcəydi və Azərbaycan imkan verməyəcəydi irəliləməyə. Numbers of troops in Zangezur and along the border to prevent Azerbaijan for making any advances there. Oğubaldər ki, Rusiyanın Azərbaycanına sülh məramını gətirməsi beynəlxalq hüquq qazetdə, çünki Rusiya burada maraqları olan tərəfdə. Onun fikrincə, eləcə də Türkiyənin regionda sülh məramı rolunda çıxış etməsi beynəlxalq hüquq qazetlərdə Paul Gobel hesab eləyir ki, Abuxbu öz etirazını bildirməli idi. Onun fikrincə Abuxda yeni seçilən prezident Joe Biden administrasiyası gələn ildən fəaliyyətə başlayanda beynəlxalq hüququn təmin edilməsini və Rusiya sülh məramlarının neytral qüvvələrlə əvəzlənməsi təklifi ilə çıxış edəcək. Onun fikrincə Rusiya sülh məramları qalarsa bu fürsətdən istifadə edib Cənubi Qafqazda oyun oynaya bilər. For provocations of various kinds. Məsələn, provokasiyalar edilə bilər. Tərəflər bir-birinə hücum edə bilər. Məncə, Rusiyanın Ermənistanı məcbur etməsinin bir səbəbi də budur ki, Rusiya qorxur, Ermənistan bir vaxtlar etdiyi kimi asala terror hücumlarına geri dönə bilər. Qarabağ daxilində belə provokasiyalar edilsə, elə görünəcək ki, bunu Türkiyədir, Azərbaycan edir. Bu halda Rusiya bundan təzyiq vasitəsi kimi istifadə edə bilər. to justify a much more heavy-handed approach. That's just one of a whole variety of of possibilities.